Havalar isinməyə başladıqca insanlar çalışırlar ki, öz istirahətlərini səmərəli şəkildə keçirsinlər. Bunun üçün hara getmək lazımdır? Təbii ki, üst tuturuq bölgələrimizə keç, olmasa bir gün, iki gün dincələk, istirahət edək, təbiətdən zövq alaq. Sonra həftə sonları planlar qurulur. Belə bunun üçün də bax təbiətdən zövq alaq dedim. İstəyirik ki, daha çox həyat evlərində, düzdür, indi evi olan insanlar da var rayonlarda, amma evi olmayanlar, otellərdə gecələmək istəməyənlər istəyirlər ki, kiraya ev kirayələsinlər kəndlərdə. Kənd turizmi deyilən anlayış biz ondan danışırıq. Bu öz yerində orada həmin o kənd sakinləri, sahibkar kənd sakinləri evində qonaq edirlər və özü də öz qiyməti. Bu bir başqa mövzudur. Biri də var ki, sadəcə gəlirsən, evi özün kirayə edirsən. Nə edirsən, özün edirsən. Yəni, evdə ancaq sən ailən də başqa heç kim yoxdur. Qiymətlər neçəyədir, bax, bölgələrdə, belə evlərdə kirayə etmək üçün və son belə statistik göstəricilərdə 100 manat, günün 100 manat olan məbləğdə evlərin olur. Bilməm, o evlərdə nələr var, amma bir günə 100 manat aşağı məbləğ deyil. Bəli, yəni bölgələrimiz üçün... 30 gün qalacaqsa 3000 manat verəcəksən, belə çıxır, o evdə nə var, bu villadır, yoxsa nədir? Vaxt var ki, bu qiymətlər 30-40 manat civarındaydı. Çox, hətta ev yiyəsi özü yemək pişirirdi, hazırlayırdı, bütün bunlar da daxil. Niyə belə bağlaşıb və ümumiyyətlə münasibdir mi? Bəlkə doğrudan da o şəraiti uğun. Xüsusilə də pandemiya dönəmində biz alışdıq daha çox. Yəni, ölkə xaricinə çıxa bilmədiyimiz üçün. Nəzərə alsaq ki, pandemiya dönəmində ölkədən çıxma məhdudiyyəti vardı. Bu səbəbdən üz tutduğumuz istirahət istiqamətləri də elə ölkə daxili oldu. Bəzi ənənəvi istiqamətlərlə yanaşı fərqli rayonlara, hətta ucqar kəndlərə belə ayaq açdıq. Məqsəd yaxşıca istirahət, təmiz hava almaq idi. Elə həmin vaxtdan günəş parlayan kimi üz tuturuq bölgələrə. Sayımız artdıqca yer tapmaq problemi yaranır. Bəzi bölgələrdə isə otellərin və ya qonaq evlərinin olmaması vəziyyəti biraz da qəlizləşdirir. Bu zaman təbii ki, çarə qalır günlük evlər kirayələməyə. Lakin təəssüflər olsun ki, bəzən müştəri kimi yanıla da bilirik. Turizm şirkəti, bu 20 illik, 30 illik təcrübəsi olan bir şirkətlər var. Ən azından 3-5 illik təcrübəsi olan şirkətlər, turizm şirkətləri var ki, müştəri ilə individual söhbətlər aparır, fərdi şəkildə söhbətlər aparır və bunu hansı kateqoriya otellərə və hansı kateqoriya evlərə, yəni hovuzlu evlərə və yaxud da uşaq əyləncəsi olan evlərə və hansı yeməklərdən, hansı qidalardan istifadə eləyəcək qədər, yəni bütün detalları incələyəndən sonra istiqaməti üzrə yönləndirib hər bir halda həm müştəri razı qalacaq, eyni zamanda yerli sakinin kirayə verdiyi ev sahibi də ən azından məmnun qalacaqdır. Bəzi bölgələrdə evlərini kirayə vermək istəyənlər heç daşınmaz əmlakın alqı-satqısı ofislərinə müraciət etmədən özləri birbaşa turistlərlə sövdələşirlər. Bəziləri isə bu prosesi onlayn həyata keçirir. Digər tərəfdən isə bir çox daşınmaz əmlak mütəxəssisləri elə paytaxtdan da bu işi görürlər. Yəni, həm turizm şirkətlərinə, həm də daşınmaz əmlak alqı-satqısı ofislərinə müraciət edərək bölgələrdə günlük evlər kirayələyə bilərsiniz. Bizdə məsləhət alanda biz təbii ki, tənzimləyirik qiymətləri. Özlərindən qiymət təyin edirlər, yəni internetə baxmaqla və yaxud da ki, əmlak sahibidir bu istədiyi bir qiyməti təyin edə bilər öz üçün. Amma təbii ki, bazarda necə qarşılanacaq, o cür başqa ikinci bir məsələdir. Qəbələr şəhərində bir günü 100 manat minimum gün sayına görə qiymətdə indirim olunur. Məsəl üçün, 3 günlük evin qiyməti ayrıdır, 1 həftəlik 10 günlük evin qiyməti ayrıdır. Və eyni zamanda həmin evi bir aylıq götürmüş olarsa, onda təbii ki, qiymət tamam başqa cür hesablanır. Və sayt üzərindən, digər sosial şəbəkələr üzərindən bizə olan müraciətlər ən çox cənub zonasına olan və bir də şimal zonasına. Evini turistlərə təklif edənlər də müəyyən qaydaları bilməli və bu işi müqavilə ilə rəsmiləşdirməlidirlər. Əks təqdirdə bütün məsuliyyət elə kirayə verənin üzərinə düşür. Çinara Vaqif, Qurban Hüseynov, Telesəhər.